Çox sağ olun ki, əziyyət çəkib belə bir ağır nöqtəyə gəlmişsiniz. Həqiqətən sizin dediyiniz kimi 150 metr bizim ermənilərlə məsafəmiz var. Ən axıncı nöqtədir. Burada duran uşaqların hamısı Sıfa Ağdamlıdırlar. Hamısı Ağdamın içində yaşayan oğlanlar idi. Ağdam işğal olunandan sonra həmən bu oğlanlar Cəfərin başına yığışıbdır. Cəfər bizim Ağdam batalyonunun ağsaqqalıdır. Ən ağır nöqtədə də onun saat batalyonu durur. Buradakı yığışan oğlanların hamısının qeyrəti, namusu bir dənə Ağdam almaqdır. Ağdam alınandan sonra Allahın köməkliyi ilə bu oğlanlar hər küçəsi öz yerini tutacaqdır. O mənada ki, vuruşmaq istəyən vuruşacaqdır, vuruşmaq istəməyən təzədən ailəsinin yanına qaydayaqdır. Bizim hamımızın bir növbədə fikrimiz odur ki, Ağdamı geri qaytaraq. Bizi də bu inama getirən Cəfərdir. Cəfər bizim yenə deyirəm ağsaqqalımızdır, bizim batalyonun ağsaqqalıdır. Bütün burada gördüyünüz oğlanlar hamısı onun başına topalaşıb. Biz oturduğumuz postu demirik efirdə. Ona görə ki, bizim ən ağır nöqtədə dayandığımız post, yenə deyirəm 150 metr məsafədir erməni ilə bizim aramız. Ağır şəraitdir. Uşaqlar həddindən artıq əziyyət çəkirlər. Bu əziyyətə də qatlanırlar. Bir sözlə Allah Taala hamımızın işimizi avam eləsin. Bir dənə Ağdama tərəf irəli. Mən vuruşmuşam 91-ci ildən. Özünüz bildiyiniz kimi invaliddən bir ayağımı itirmişəm. Bir dənə mən Bakıda olanda eşidəndə ki, Cəfərin batalyonu yığılır. Cəfər özü Ağdam vaxtından vuruşur. Ermənilər Ağdamı kətlərin işğal eləyən vaxtdan Cəfər 15-20 nəfər oğlan, burada gördüyünüz oğlanların əksəriyyəti Ağdamın ən axırıncı dəqiqəsində çıxan oğlanlardır. Cəfər, Azər, Mehman, Əli, burada gördüyünüz uşaqların deməli paştı 90% Ağdam 23-ü saat 11-də, 12-nin yarısında 23 iyulda. Bu uşaqlar Ağdamı məcburiyyət qarşısında qoyub çıxıblar. Bizim ümidimiz var. Ümidimiz var ki, bizim qeyrətli Cəfər kimi komandirimiz var, ağsaqqalımız var. Bizim ümidimiz bir dənə Cəfərədir, başqa heç kimə yox. Qaytarsa, onun başına yığışan oğlanlar qaytaracaqdır bunu. Qaytarılmasa da heç kim qaytara bilməyəcəkdir buraya. Hələlik heç kim burada ac qalmır. Yeməyimiz, içməyimiz lap yaxşıdır. Şəraitimiz bu quru torpağın üstündə də olsa bizə görə qəbuldur. Biz burada nə yorğanı düşəndən yatmağa gəlmişik, heç bir şey. Bir dənə belə mən sizin dediyiniz kimi, Əlin dediyi kimi, bütün Ağdamın o ayaq tutub yeriyən oğlanlarına, mən başqa rayonu demirəm. Ona görə başqa rayonu demirəm ki, bu başqa rayonlu oğlanın torpağı getməyib, evi dağılmıyor. Anası babası palatkada yatmır. Bir dənə xahiş edirəm, onların hamısına müraciət edirəm bir qardaş kimi, bir döyüşçü kimi. Xahiş edirəm, gəlsinlər bizim batalyonamı, başqa dəstəyəmi. Liş bu biz Ağdama alaq, Ağdama girək. O palatkalarda yolun qıranda gördüyünüz o ana-bacılar bizimkidir. Onların qeyrətin bizdən başqa heç kim çəkəsi deyil. Bir dənə elə xahişimiz budur, ayağı yer tutub. Yeriyən oğlan vuruşa bilməsə də gəlsin, başqa işlər var da köməklik barəsində. Gəlsin ki, olmasa əl tutsun. Bir dənə tələbimiz elə budur. Hamının sözü biridir də, hamının sözü biridir ki, Əli demişkən, tək Cəfər çəkməli deyil Ağdamın qeyrətini. O qədər oğlan gəlsinlər, bura heç gəlməsinlər. O qədər Ağdamın torpaqları var ki, ağzı belə uzun yerlərimiz var. Bax, tək durub hamısı baxın, gedəsiniz, gələsiniz, görəsiniz. Bizim də ki, qələbəmiz inamdır, əsas müharibənin qələbəsi inamdır. İnamda ki, ümidimizdir. Nətər deyim, bizim inamımız odur ki, yığışmışıq, inanılmış bir oğlanın başına hamımız, bura yığışan oğlanın hamısı. Ona görə də hələ ki, nə qədər ki biz onun başına yığışmışıq, bax bu Ağdam uşaqları, indiyənə qədər də hamısı qələbə ilə alınır. Bütün bizim, nə ki, döyüş deyəndə belə bir təhər çıxır, çox adam qıraqdan baxır deyir, döyüş. Göz qabağında da bunu özünüz gəlib görürsünüz. Susanlıda da, Noruda da hamısı Cəfərin səyi ilə, Cəfərin başçılıq altında olubdur. Bunun da elə xalq, bizim onu tərifləmirik, nə də demirik. Bunu xalq özü görür, xalq özünüz də gəldiniz, gördünüz. Burada olan nə qədər ki 500-dür, 400-dür, 300-dür oğlandır, onun hamısı gözünü dikib ona. Bizim nətər deyim, yaxşı yeməyimizdə, geyməyimizdə, içməyimizdə, heç bir batalyonda kimi bizdə olan şərait yox. Onun hamısı. Özünüzdə gəlirsiniz, görürsünüz. Buradakı duran oğlanlarda hamısı inamla durubdur. Allah şükür, çox
yerlərdə olmuşuq, çox döyüş bölgələrində olmuşuq, görmüşük. Biz də heç zat istəmirik, heç kəsdən heç zat da tələb eləmirik. Bizim ancaq tələbimiz, bizim ancaq məqsədimiz, bizim ancaq istədiyimiz torpağımıza qayıtmamızdır. Özünün də sözü odur, özü də ki, özünüz bilirsiniz də elə çox, nə deyim, danışmaq belə istəmir ki, o ancaq o vaxt danışacaq ki, Ağdama qaydanda. Ha vaxt bir söz deyirsən, həmişə o biraz ona pis baxır, ona görə ki, çünki deyir bizim hələ ki dilimiz görək. Ona görə ki, biz hələ öz torpağımıza yaxınlaşmaq. Ondan bir dənə də xahişimiz var. Bir dənə bu təzə hakimiyyətdən xahişimiz var ki, bizim anamızı, bacımızı o 5 mərtəbələrdən, o pişik tellərdən çölə tullamasınlar. Onların oğlanları, qardaşları, ərləri burada vuruşur. Heç olmasa onlara bir hörmət bəsləsinlər. Düz bir aydır biz yercimiz otururuq torpağın içində. Biz qorxuruq ki, biz özümüz hərəkət eləyərik. Bizi özümüzünkülər, məsəl üçün, bilməyə daldan atarlar da. Texnika, nə bilim, artilleriya, qrat, top. Biz ona görə biz hərəkət eləmirik. İnan, Allah hamd olsun, bircə dənə əmr versinlər bu batalyon uşaqlarına. Mən onu hiss elədim. Gündə bir kənd biz almasaq, gündə bir kənd biz almaşaq. Onda gəlin deyin ki, haram olsun sizə. Qardaşımızın da məqsəd odur. Biz ac da qalarıq, susuz da qalarıq, paltarsız da qalarıq, ayaqqabısız da qalarıq. Biz canlı meyidik. Biz insan deyilük. Buradakı oğlanların hamısı Ağdamlıdır. Bir dənə qıraq rayonundan yoxdur burada. Düz, bax, 1 kilometr uzunlamasına hamısı özünüz görürsünüz ki, akop başı deməli saldat dəlində silahlı. Bunun hamısı Ağdamlıdır. Allah hamd olsun, bunun hamısının bir niyyəti var. Peyğəmbər hamd olsun. Bir ayda onlar ailələrinin töküf aparatqaları, oğlanların hamısı buradadılar. Siz özünüz fikirləşin. Ağdamlı vuruşur, Ağdamda erməndə. Bunun ayrı başqa bir yerdə evi yoxdur. Hamısı palatqalarda, orada-burada qohum əqraba evindədir. Amma o uşaqlar hamısı buradadır, Allah hamd olsun. Özdə buradakı uşaqlar da sizə deyim, təsadüfi gəlib döyüşən uşaqlar deyil. Bunlar əksəriyyəti 91-ci ildən vuruşub, yara alan, bədənində yara alan, ayağından yara alan, qolundan yara alan buradakı uşaqlar damısı. Əksəriyyəti neçə ildir bu güllərin qabağındadır. Bunlar döyüş taktikasını bilir. Bizim hamımızın məqsədimiz budur ki, bizə imkan versinlər ki, biz hərəkət eləyək. Heç satda ummuruq, heç sat. Nə texnik ummuruq, nə qırat qurusu ummuruq, heç sat ummuruq, silah da ummuruq. Silahımız var. Allah canı sağ eləsin Cəfərin. Əldə eləyib hamısın. Özü nə ilənsə, vəsaiti ilə mi, nə ilənsə əldə eləyib özü. Qardaş, imkan versinlər bircə kəlmə ki, ürəyiniz haranı siz zəbt eləyin. İşləyin özünüz. Torpaqları geri qaytarın. Onda görün bu torpaq geri qaytarılır yoxsa yox.